Salamlar, vaxtınız xeyir, xoş gördük hər birinizi. Bugün biz sizinlə yeni bir seriyaya başlayırıq və bu seriya təxminən 5-15 arası videonu əhatə eləyəcək. Belə ki, mənim ən çox aldığım müraciətlərdən biri satışla bağlıdır, satış prosesi, satışa hazırlıq və bu tip bir şeylərdir. Bizim kanalımızda ilkin videolardan biri, bu arada kanalımız 1 ildən yuxarı müddətdir ki artıq fəaliyyət göstərir. İlkin videolar biznesdə edilən top səhvlərdən bəhs eləyirdi. Hal-hazırda yuxarıda çıxan buttondan istifadə edərək siz o videoları geri dönüş edib baxa bilərsiniz. Amma bu videolarımız isə satışda buraxılan ən çox səhvlərdən bəhs eləyəcək. Belə ki, bu videolarının sayının azalıb və ya çoxalması da sizdən asılıdır. Sizdən alacağımız rəylərə görə biz bunları tamamilə saxlayıb başqa bir formaya keçid eləyə bilərik və yaxud da bu formanı biraz da uzada bilərik. Satışda buraxılan ən böyük səhvlərdən biri və mənə görə birincisi satış öncəsi hazırlığın görülməməsidir. Belə ki, çox yaxşı bir əhvalat var. Bu əhvalatda deyilir ki, siz bir meşəni doğramaq üçün neçə saat vaxt ayırarsınız və deyək ki, siz bir meşəni doğramaq üçün sizə bir gün, yəni 24 saat vaxt ayrılsa, siz burada 24 saatı necə bölüşdürərsiniz? İştirakçılar 2 nəfər olur və birinci insan deyir ki, mən 2 saat ancaq mişarı itələməklə məşğul ola bilərəm. Yerdə qalanlar isə deyirlər ki, yox, biz elə birbaşa o mişarı itələməyə vaxt sərf eləyə bilmərik və birbaşa olaraq işi keçid edib işi bitirməklə məşğul olacaq. Amma nəticədə nə görünür? Görünür ki, birbaşa olaraq işə atılan yoldaşlar heç bir halda işi vaxtında yekunlaşdıra bilmirlər, hətta daha uzun müddət çəkir, amma mişarı itələməyə çox cüzi vaxt ayıran insanlar isə daha tez həmin qoyulmuş hədəfə çata bilirlər. Bu satışda da eynən belədir. Siz daha öncədən planlamanızı etməlisiniz. Planlama bir günün içərisində, bir ayın içərisində, bir illik, rüblük, həftəlik və s. qurula bilər. Amma hər gün, misal üçün sizin iş gününüz saat 9-da başlayırsa, 9-9-15 aralığında mütləq günün planlamasını etməlisiniz. Xüsusən də siz satış sahəsindədirsinizsə. Hörmətli həmkarlar, kolleqalar, sahibkar dostlar, bu videonu izləyən sahibkarlar və yaxud da gələcəkdə sahibkar olmaq istəyən insanlar buna çox diqqət ayırın. Çünki sizin hədəfiniz gündə 8 saat işləməkdirsə və yaxud 5 saat, 3 saat, hər nə qədərdirsə, bunun ən azı 15-20, bəlkə də yarım saatını gününüzü planlamaqla keçməlisiniz. Satış gününüz planlamalıdır. Mən kimlərə zəng eləyəcəm? Nə qədər danışacağım, zəng mi eləyəcəm, mail mi yazacağım, birbaşa görüşə mi gedəcəm, görüşə gedəcəyim insanın xarakteri nə tipdir və s. və l. Bunları analiz etməniz lazımdır. Bu videoda biz satışda buraxılan birinci səhvdən danışdıq. Növbəti videolarda görüşənə dək. Hər hansı suallar olarsa bunu mənə rəy bölməsində bildirə bilərsiniz və yaxud da description hissəsində qeyd olunmuş sosial media hesablarım vasitəsilə mənimlə əlaqə saxlaya bilərsiniz. Sağ olun, sağlıqla qalın.